Herkəsə salam. Xoş gördüm hər birinizi. Necəsiniz? İnşallah ki, hər biriniz yaxşısınız. Kefiniz, əhvalınız da yerindədir. Mən də yeni bir gündən və yeni bir vlogdan sizlərin hər birinizi salamlayıram. Və artıq vlogun başlığından da gördünüz. Bugün qonağım olmalıydı. Ancaq çox təəssüf qonağım gəlmədi. Qonağım isə qaynanamın kənddən bir qohumu vardı. O olmalıydı. Bu vlogu çəkməmişdən bir gün əvvəl xala mənə zəng etdi ki, qızım Gəncədə həkimə gəlməliyəm və mən də ona razı saldım ki, gəlin bir gündə qaynanamın yanında qalın, oturun, söhbətləşin. Səhər mən yenə sizi həkimə aparıb oradan kəndə yola salaram. Və belə danışdıq və mən bu vlogu çəkəndə artıq elə bilirdim, o niyyətdən hazırlıqlarıma başladım və qaynanama da zəng etdim ki, qonağın gəlir. Ancaq narahat olma, mən bütün hazırlıqları eləyib gətirəcəm. Siz rahat oturun, söhbət eləyin. Və elə bu niyyətlə də başladım günortadan sonra işlərimi görməyə. Elə ancaq işimin tam ortasında xala zəng elədi ki, artıq burada işim alınıb, həkim burada həll elədim, daha Gəncəyə gələsi olmadım. Elə mən də artıq bütün hazırlıqlarımı eləmişdim və qaynanama da söz vermişdim ki, sən yemək hazırlama, mən gətirəcəm. Ona görə elə nə hazırlamışdım elə qazanda, artıq videonun gedişində görəcəksiniz. Qazanı da elə bütövlükdə götürüb qaynanamgilə apardım. Burada isə cemli pirok hazırlayıram. Hansı ki, keçən vlogların birində də hazırlamışdım və o pirok xanımlar tərəfindən çox soruşulmuşdu. Mən də söz vermişdim ki, bir dəfə də eləyəndə yenə sizlər üçün çəkərəm. İndi yenə həmin cemli pirokdan hazırlayıram. Reseptdə istifadə etdiyim bütün ərzaqların tam olaraq ölçüsünü videonun aşağı hissəsində qeyd eləyəcəm. Xəmiri artıq hazır eləmişəm. Xəmir hazır olandan sonra listi istəsəniz duru yağla, istəsəniz kərə yağı ilə, yəni bütöv yağla yağlaya bilərsiniz. Mən də listi duru yağla yağladım, unladım və xəmiri listə boşaldıram. Və xəmir yapışqan xəmir olduğu üçün yaymaq biraz çox çətindir. Ona görə qıraqda su qoymuşam, əlimi suya batırıb elə yayıram, elə daha asan yayılır. Artıq xəmiri listə yaydım və 170-180 dərəcədə xəmirin içərisi pişib, üzəri qızarına qədər bişiririk. Listə artıq qoydum sobaya, piroqu bişməyə, mətbəxin geridə qalan dağının xalı isə belədir. İstədim elə buranı yığmışkən, onu da sizlər üçün çəkim. Günorta yeməyimizə isə dünənə katet eləmişdim, ondan qalmışdı. Bir də yanına isə kartof püresi hazırladım, artıq əzmişəm. Birazdan qabını dəyişəcəm və qıraq qazanda isə süd görürsünüz. O isə südlaç eləyirəm uşaqlara, ancaq sobaya qoymayacağım bu dəfə. Bu dəfə də belə sınamaq istədim və görün belə necə alınacaq. Həmişə sobaya qoyurdum, üzəri qızarınacaq bişirirdim, ancaq bu dəfə belə eləyəcəm. Və bilirsiniz, bu vlog çoxdan çəkilib, ancaq indi üzərinə səsimi yazıram və sütlaçın belə formasını, dadını belə daha çox bəyəndilər və artıq bu üsulla demək olar ki, eləyirəm, yəni sobaya qoymuram.
Sütlaç da artıq hazır oldu. Ona görə başlayaq mətbəxi yığmağa.
Mətbəxi səliqəyə saldım. Piroq da artıq bişib. Burada artıq piroqu soyutmuşam. Və qıraqlarını çıxarıb blenderdan xırdalayacağım ki, üzərinə istifadə edeyim. Siz üzərinə istədiyiniz cemdən, istədiyiniz kremdən və yaxud da qaymaqdan istifadə edib elə nuş edə bilərsiniz. Mən də evdə ərik cemi olduğu üçün mən ərik cemini istifadə edəcəm. Artıq piroqum da tam hazırdır və bizdə qaynanam döşəmə plovu çox sevdiyi üçün elə orada döşəmə plov dəmləyib aparacaqdım. Onu görür oğlumu marketə göndərdim, lazım olanlar almaq üçün. O da artıq gəlib. Bundan sonra etdiyim hazırlıqlarımı çəkə bilməmişəm. Çünki qaynanama da demişdim ki, axşam yeməyini heç nə bişirməm, mən bişirib gətirəcəm. Ona görə axşam yeməyimizə də vaxtına az qalmışdı və elə tez tələsi hazırlayıb qazanı ora götürüb apardım. Və artıq mən toyuğu da doğrayıb bastırma eləmişəm, piroqu da doğramışam. Bu üç qabı özümüz üçün çay içməyə götürmüşəm, bu bir qabı isə oradakı qonşuma verəcəm. Artıq uşaqların da günorta yeməyinin vaxtıdır. Onlar gözləyirəm ki, gəlsinlər yeməklərini verim. Mən də aşı dəmləyim, gedək. Mən bu vloqu çəkəndə oruç tutmuşdum və bilirdim ki, orada yeməkdən sonra şirniyyət yeyə bilməyəcəm. Ona görə qıraqdakını da özüm üçün saxlamışdım. Və getdiyi ilə axşam orucumu da mən orada açdım. Artıq görürsünüz, hazırlaşmışıq, aşı da dəmləmişəm. İndi də yoldaşımı gözləyirəm.
Artıq gəlmişik, burada qaynanam gildəyik. Biz gələndə axşam yeməyinin vaxtıydı. Elə gələn kimi stolu hazırladım ki, bir yerdə yeməyimizi yeyək. Çox sağ ol. Üzün ağ olsun kızım. Sən ki olağanı ilə qarşımızda. Və biz artıq yeməyimizi yedik, çayımızı içdik və bir günümüz belə keçdi, şükürlər olsun. Və bura qədər məni izlədiyiniz üçün hər birinizə dərin təşəkkürümü bildirirəm. Və sizlərdən ricam isə kanalıma abunə olmağı, hələ də abunə deyilsinizsə kanalıma abunə olmağı, videoları bəyənməyi və şərh yazmağı unutmayın. Bu sizin üçün kiçik bir toxunuş olsa da mənim üçün əslində çox böyük bir motivasiyadır. Vlogu da burada sonlandırıram. Gələn vloglarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik!